Möminə Xatun Türbəsi, Xan Sarayı, Heydər Əliyevin təhsil aldığı keçmiş texnik kombinası, Naxçıvanın turizm imkanlarını Səbinə Qurbanın sözü Emil Rızayevin gözü ilə tanıyacaqsınız. Orta əsrdə şərqdə qadın şərəfinə inşa edilən ilk türbə. Naxçıvanda əsas diqqət çəkən, belə deyək, abidələrdən və daha doğrusu Naxçıvanın əzəmətini nümayiş elətdirən abidələrdən biri də Möminə Xatın türbəsidir və bu türbə həm də bura gələn turistlərin əsas diqqət mərkəzinə çevrilir. Xaricdən 10 bucaqlıdır. Hər bucağında aşağıdan yuxarıya doğru Yasin surəsindən ayələrini haşiyələnmişdir. Türbə daxildən sadə, dairəvi formadadır və bişmiş şərf içindən tikilmişdir. Yalnız diqqət yetirilsə, cümbəs hissədə 4 medalyon vardır ki, medalyonların da mərkəz hissəsində Allah və xəlifələrin adları qeyd olunmuşdur. Möminə Xatun türbəsinin 50-60 metrliyində qədim qala məhəlləsində inşa edilən Xan Sarayı. Vaxtı ilə Naxçıvan xanlarının yaşayış evi olan bu məkanda indi 19-cu əsrə aid bir-birindən fərqli xalçalar, milli geyimlər, mis, gümüş məişət əşyaları, silahlar nümayiş olunur. Naxçıvan şəhəri Əlixan məhəlləsində isə böyük şair, dramaturq Hüseyin Cavidin nəşi yerləşir və onun üzərində isə 1996-cı ildə məqbərə inşa edilib. Onu qeyd edeyim ki, dramaturqun nəşi 1982-ci ildə Sibirdən öz doğulduğu yurduna gətirilib. Məqbərənin tikiliş zamanı Hüseyin Cavidin nəşi basdırılandan sonra öncə Müşkinaz Cavidin Bakı qəbristanlığında nəşi gətirilmiş, daha sonra Ərtoğlu Cavidin Naxçıvan qəbristanlığında nəşi gətirilmiş, məqbərədə dəfn edilmişdir. Qızı Turan Cavid də sağlığında dediyi vəsiyyətin xahiş nəzərə alınaraq onun da 2004-cü ildə vəfatından sonra nəşi gətirilərək məqbərədə dəfn edilmişdir. Məqbərə bu gün Cavidlər ailəsinin bircə uyduğu ziyarətgahımızdır. Bəhruz Kəngərli Müzeyi. Bura Milli Lider Heydər Əliyevin 1938-1939-cu illərdə təhsil aldığı pedagoji texnikum binasıdır. Bəhruz Kəngərli Azərbaycan rəsm sənətinin görkəmli nümayəndəsidir. Azərbaycan rəsm sənətində bir çox ilçilərə imza atmış rəssamdır. Ümumilikdə 1300-dən artıq eksponatımız vardı. Mən istəyərdim diqqəti Bəhruz Kəngərlinin qaçqınlar silsiləsinə bir qədər yönəldək. Bu silsiləyə 30-a yaxın sulu boya ilə işlənmiş rəsm əsəri daxildir. Bu gün Ermənistan adlandırılan, əsl həqiqətdə isə qədim Azərbaycan torpaqları olan Qərbi Azərbaycandan Naxçıvana pənah gətirmiş insanlar təsvir olunub qaçqınlar portret silsiləsində. Turizm şirkətləri yerli və xarici turistləri Naxçıvana cəlb etmək üçün müxtəlif tur paketlər təqdim edir. Qiymətlərin bir o qədər baha olmadığını deyirlər. Ümumiyyətlə bir günlük tur paketləri vardı. Bu bir günlük tur paketləri daxilində bura gəlmək, aviabilet, qarşılama, yola salma, bir günlük tur paketinin içərisində onun nahar yeməyə daxil ortalama bir şəxs üçün 190 manat civarında. Yəni bu məbləğ tələb olunur. Əgər bizim qonaqlarımız 2 gün və 3 gün və daha çox qalmaq istəyirsə, ortalama bir nəfər üçün bu qiymət 250-280 manat ortalama olaraq hesablanır. Naxçıvanın sosial-iqtisadi inkişafı haqqında 2023-2027-ci illərə dair qəbul edilən dövlət proqramında 11 əsas istiqamətdən biri məhz turizmin inkişafıdır. Artıq yeni layihələr hazırlanır. Bu istiqamətdə bilirsiniz, təfsilatlı tədbirlər planında xüsusi ayrıca bəndlər var ki, onları düşünürəm ki, bu proqramın icrası mərhələli şəkildə Naxçıvanda turist axınını stimullaşdıracaq və bunun əyani şahidi biz artıq bir neçə il sonra olacaq. 12-ci əsrə aid Zaviyyə Mədrəsə binasında fəaliyyət göstərən Naxçıvan Turizm İnformasiya Mərkəzi də işini son illər daha da gücləndirib. Mərkəzin əsas öhdəliklərindən biri qonaqları Naxçıvan ərazisində yerləşən turizm məkanları haqda ətraflı məlumatlandırmaqdır. Səbinə Qurban, Emil Rızayev, ARB Xəbər.